Salam hörmətli izləyicilər. Bu gün sizə mən şəxsi mülkiyyətimdə olan bağ evini təqdim edirəm. Məlumat üçün bildirirəm ki, bağ evi Göraldı qəsəbəsində yerləşir. Torpaq sahəsi 16 sotdan ibarətdir. Evin sahəsi 300 kvadrat metrdən ibarətdir. Evdən başqa bağ sahəsində mühafizə otağı yerləşir. Digər balaca bir otaq da var ki, bağ əşyalarını saxlanmaq üçün istifadə olunubdur. Evin darvaza qapıları avtomat sistemdən açılıb örtülən qapılardır. Bahalı qapıdır. Çünki onun sistemin qurulması digər standart qapılardan biraz fərqlidir. Bağ sahəsi barədə məlumat verin. Soxullik ağızlarımız mövcuddur burada. Vişnə, gilas, ərik, şaftalı ağızlarımız var. Çoxlu sayda alma, armud ağızları var. Qeyd edim ki, Bakı torpaqlarında belə meyvələr var vermək çətin olduğuna görə zamanında Şamaxıdan qara torpaq, meşə torpağı gətirilibdir, torpağa əlavə olunubdur. Görürsüz, daim hər mövsümdə ağaclarımız bar verir bol məhsuluna. Bundan başqa bağ sahəmizdə xoz mövcuddur. 4x9 ölçüsünə ayrıca manqalımız da var və əşya müvafiq əşyaları yığmaq üçün yer də var, qurulubdur. 35 kvadrat metrdən ibarətdir bura. Bu isə gördüyünüz kimi ayrıca su da var, burada çəkilibdir, isti soyuq su çəkilibdir. Ki, rahat burada qablarda yumaq olur. Evin fasad hissəsi ağlaydan ibarətdir. Vaxtilə 2017-ci ildə tikilmiş evdir. Gördüyünüz kimi evin daşlarının rəngi dəyişmirdir. Necə var elə qalıbdır. Parlaq. Bu teras hissəsidir. Evin zal və mətbəx hissəsindən birbaşa teras hissəyə çıxışımız var. Vitraj şüşələr olduğuna görə xoz, onun qarşısında sanuzul, xozda çimmək üçün duş alıb girmək üçün yerdir. Digər dekorativ ağaclarımız var, şam ağaclarımız var, çoxullu, hündür ağaclardır. Bu bizim başqa bir teras hissədir. Burada jasmin, İtaliyadan gətirilmə jasmin və sarmaşıq qızıl güllərdən ibarət belə bir bağça sizə təqdim olunur. Görürsünüz, bunların hamısını özüm mən vaxtı ilə tapıb almışam. Çox gözəl bağın gözəl özəlliyi ondan ibarət ki, həmin hissədə həmişə yel çəkir və daim sərinləmək olur. Burada bağımızın bir hissəsidir. Burada da meyvə ağaclarımız var çoxlu. Elektrik sistemi barəsində qeyd edeyim. Bu fənərlərdən başqa evdə bağın işıqlandırılması üçün müvafiq projektorlar istifadə olunur. Gecələr, məsəl üçün, qonağınız olduqda projektorları istifadə edirik və tam gün işığı kimi işıqlandırılır bağı. Qazondur, qazon hissədir. Torpaq qatının üzəri qazondan istifadə olunur, daim biçilir, qulluq olunur. Qızıl güllərdən ibarət çoxlu güllərimiz var. Təxminən 200 ədədə yaxındır. Çox hissəsi yerli məxməri güllərdən ibarətdir. Yeri məhməli gülləri fiyatı ondan ibarətdir ki, açarkən gözəl ətir qoxuları olur onların.
Ev barəsində biraz məlumat verim. Evin tikintisində də birbaşa materialların alınmasında da özüm iştirak etmişəm. Ev 2 mərtəbədən ibarətdir. Birinci mərtəbədə bir zal, bir otaq, bir də mətbəx yerləşir və 2 sanvicil. Bu otağımız 22 kvadratdan ibarətdir. Geniş. Tavanın hündürlüyü 3 metr 20 santıdır. Hündür olduğuna görə də daha işıqlı, daha havalıdır evlər. Belə geniş otaqdır. 55 kvadrat metrdən ibarət zal hissəmizdir. Divar kağızlarımız da İtalya istehsalıdır. Vitraj şüşələr olduğuna görə terras hissəyə çıxışımız var bu otaqdan birbaşa və daim havalıdır. PVC alman sistemidir, pəncərə sistemimiz kalyon şüşələrdən ibarətdir. Soyuq istiyə davamlıdır. Evin birinci mərtəbəsi də qeyd edim ki, isti poldan ibarətdir. Çünki qış aylarında evin sindirməsi vacib əhəmiyyəti olan bir şeydir. Ki, isti pol olmalıdır. Mətbəximiz 22 kvadratdan ibarətdir. Mətbəx tipimiz sifarişli vaxt ilə yığılıbdır. Mətbəxdən də birbaşa terasa çıxışımız var. Bu teras səmdə və gözəl belə axşamlar oturub ailə üzvlərlə birlikdə istirahat etmək olur. Həmin teras hissə qeyd etdim teras hissəniz aşağısı da zirzəmidən ibarətdir. 40-45 kvadrat metr ölçüdədir. Bu bizim hamam otağıdır. Ayrıca kalyon şüşələrdən duş kabin yığılıbdır. Buranın da kafe Metlax avadanlığı İspan avadanlığıdır. Santex materialları Türkiyənin EZA şirkətindən alınmış firmanın məhsullarıdır. Dözümlüdürlər, davamlıdırlar. Bu da bizim bir sanuncu otağımızdır. Ayrıca İkinci mərtəbədəki otaqlarımızı da təqdim edək sizə. İkinci mərtəbənin tavan hündürlüyü nisbətən, birinci mərtəbəyə nisbətən 10 sm aşağıdır, 3 metr 10 sm-dədir. Burada 4 yataq otağı mövcuddur və 1 sanuzi. Bu bizim ayrıca bir sanuzi otağımızdır. Burada da yenə İspan istehsal olan kafe Metlax istifadə olunubdur. Aksesuarlar isə Türkiyənin EZA firmasının məhsuludur. Bura bir bizim otaqdır, ən kiçik otağımızdır, 18 kvadrat metrdir və buradan da eyvana ayrıca çıxış var, evin arxa hissəsinə baxır, hovuz hissəyə baxır. Evin gündoğan hissəsidir bura. Bura böyüklər üçün yataq otağıdır, 25 kvadrat metr ölçüdədir. Gördüyünüz kimi burada da vitraj pəncərədir. Otaqdan da ayrıca bizim eyvana çıxışımız var. Yayda axşam tərəfi və yaxud da gecə tərəfi oturub burada dənizə seyr eləmələr. Çünki buradan birbaşa dənizə panoramadır. Qeyd etdim ki, dənizdən bağın ərazi məsafə 1500 metr təxminən məsafədir.
Avtomobillə 5 dəqiqəyə orada olmaq olar. Sakit bir ərazidir, qeyd edim ki, çox sakitdir. Xüsusi bir özəlliyi də vardır ki, burada tamamilə burada ağcaqanad az olur. Axşam saat 9-10 radələrində 1 saatlıq az miqdarda ağcaqanad olar, ondan sonra onlar ümumiyyətlə uçub gedirlər. Bu da bir digər otağımızdır, 25 kvadrat metr ölçüdədir. Uşaqlar üçün nəzərdə tutulan otaqdır. Divar kağızlarımıza qeyd etdiyim kimi yeni İtalyanın məhsuludur. Bu da bizim bu otaqdan eyvana çıxışıdır. Ayrıca digər otağımız isə gənc oğlan otağıdır, 22 kvadrat metrdir. Xüsusilə o zamanında biz oğlan otağı nəzərdən buranın divar kağızı xüsusilə zövqlə seçilibdir ki, divar kağızları da İtalyanın məhsuludur. Buradan da bağa xüsusi görüş var. Gördüyünüz kimi evin dört bir tərəfi günəş doğur. Burada da evin giriş hissəsinə baxan eyvandır. Buna baxırsınız ərazilərə, baxırsınız hündür yerdəndir. Və burada dəniz sahəsinə birbaşa panorama görsənir, dəniz görsənir. Yaxınlaşdırsaq görərsiniz. Evin ümumi məlumat verdim sizə. Evin sənədləri qeyd etdiyim kimi 16 sot və 300 kvadrat metrdən ibarət sahədir. Evin qiyməti 630 min idi. Hal-hazırda maliyyə problemləri ilə əlaqədar 490 minə qiymət müəyyən etdik biz bunu ki, təcili sata bilək. Bundan başqa məlumat, əlavə məlumat almaq üçün Vüsal bəylə əlaqə saxlayıb evi birbaşa sizə təqdim edə bilərik görünür. Şəxsən görmək istəyən Vüsal bəylə əlaqə saxlasın. Təşəkkür edirəm.